Duluzçuluq sənətinin mövcud olduğu dövrə aid deyil. Duluzçuluğun yaranması neolit dövrüdür və duluzçuluq neolit dövründən etibarən ondan sonraki dövrlərdə də mövcud olub. Deməli, biz neolit dövrünə qədər olan dövrlərə aid hər hansı bir hadisə götürməliyik. Dairəvi yaşayış evlərinin inşa edilməsi eneolit və ondan sonraki dövrlərdə mövcud olduğu üçün A variantı bu dövrə aiddir. İnsanların qan qohumluğu əsasında ana xətti ilə birləşməsi bu qəbilədir. Bu dövrdə qəbilə quruluşu var idi, davam edirdi. Daş alətlərdən istifadə olunması, əlbəttə daş alətlərdən istifadə olunurdu neolit dövründə, daş dövrüdür. Axirət dünyasına inamın yaranmağa başlanması orta paleolit dövrüdür. Orta paleolit dövründə isə duluzçuluq mövcud deyildi. Ona görə doğru cavab D variantıdır. İnsanların ovçuluq və balıqçılıqla məşğul olması, bəli, insanların məşğuliyyətləri içərisində bu iki sahədə mühüm yer tuturdu. Uyğunluğu müəyyən edin. Xəritə sxemə əsasən 1 Bakı, 2 Gəncə, 3 isə Şərur Dərələyəz bölgəsini göstərir. AXC-nin elan olmasından sonra ilk siyasi böhran Gəncədə baş verib. Deməli, A variantı aiddir 2-yə. Sovet Rusiyası tərəfindən Erməni daşnaq hökumətinə verilmiş ərazimiz bunlardan aiddir B3-ə. Şərur Dərələyəz 1920-ci ilin avqustunda qeyd-şərtsiz Ermənistana verilmiş. Qarabağ, Naxçıvan və Zəngəzur isə mübahisəli ərazilər elan olunmuşdu həmin sazişə əsasən. Azərbaycanın müstəqilini elan edən İstiqlal bəyannaməsi qəbul edilmişdi. Bu Tiflis şəhərdir, heç birisinə aid deyil. Xosrov bəy Sultanovun rəhbərliyi general qubernatorluq yaradılmışdı. Bu Qarabağ general qubernatorluğudur. AXC parlamenti fəaliyyətə başlamışdı. Bu Bakı şəhərində fəaliyyətə başlayıb AXC parlamenti. Y variantı da 1-ə aiddir. 1Y, 2A, 3 isə B olacaq. Doğru cavab Y variantı. 1-11-ci əsrlər Azərbaycan tarixi üçün səciyyəvidir. Roma ilə diplomatik əlaqələrin olması, mövcud olması mümkün deyil. 11-ci əsr tarixi üçün xarakterik ola bilməz. Müstəqil dövlətlərin meydana gəlməsi, heç birisində müstəqil dövlətlər meydana gəlməyib. Alan tayfaların yürüşü doğru cavabdır. 72-74 alanların ən böyük yürüşüdür Albaniya ərazisinə və 1062-ci ildə də Şəddadilər ərazisinə, bundan başqa 1032-1033-cü il Slaven yürüşlərində də alanlar iştirak etmişdi. Ona görə doğru cavab C variantıdır. Feodal münasibətlərin mövcud olması 1-ci əsrə aid deyil bu. Azərbaycan torpaqlarının vahid dövlətə birləşdirilməsi isə heç birisinə aid deyil. ABŞ-nin Monroe doktrinasını irəli sürməkdə məqsədi, Monroe doktrinası 1823-cü ildə ABŞ prezidenti James Monroe tərəfindən irəli sürülmüşdü. Bunun əsasını o təşkil edirdi ki, deməli, dünyanın Avropa və Amerika nüfuz dairələrinə bölünməsi və Avropa dövlətlərinin Latin Amerikasında öz deyək ki, ağalıqlarının qurmasını, öz təsir dairəsinə keçirməsinin qarşısını almaq. Mahiyyəti buydu. Mehriban qonşuluq siyasəti, ümumiyyətlə bu Franklin Roosevelt'in siyasətidir 20-ci əsrdə. Louisiana'nın Fransadan satın alınması bu deməli Thomas Jeffersonun dövründə Louisiana alınmışdı. Filippin və Havay adalarında ABŞ-nin hərbi strateji mövqeyi möhkəmləndirmək, bu da həmçinin 20-ci əsrin birinci yarısında ABŞ xarici siyasətin əsaslarından birini təşkil edibdir. Yaponiyanın sakit okeanda fəaliyyəti məhdudlaşdırmaq, bu da həmçinin 1-ci Dünya müharibəsindən sonra keçirilən konferanslar müzakirə mövzusu olub. Y variantı isə doğru cavabdır. Avropa dövlətlərinin Latin Amerikasında öz ağalıqlarını bərpa etməsinin qarşısını almaq məqsədi daşıyıb. Birinci Dünya müharibəsi illərində Cənubi Azərbaycanda, Birinci Dünya müharibəsi 1914-1918-ci illəri əhatə edir. Məşrutə hərəkatı baş verdi. Məşrutə hərəkatı 1905-1911-ci illərdir və Birinci Dünya müharibəsinə aid deyil. Urmiya şəhərində soyqırım törədildi. Bu Urmi bəlası hadisəsidir 1918-ci mart ayında və cavab B variantıdır. Sovet ordusu Cənubi Azərbaycanı tərk etdi. Bu yanlış variantdır. Çünki həmin dövrdə Sovet ordusu yox, Çar Rusiyasının ordusu Cənubi Azərbaycana daxil olmuşdu Sarıqamış əməliyyatından sonra. Rıza Şahın hərbi polis rejimi iflasa uğraması bu 2-ci Dünya müharibəsi dövründədir 1941-ci ildə. Türk qoşunları Sarıqamış döyüşündə qələbə qazanmadı, məğlub oldu. Y variantı da yanlışdır. 7-ci əsrin 30-cu illərində Albaniyanın müstəqil dövlətə çevrilməsinə təsir göstərmişdir. 630-cu illərdə Albaniyada hakimiyyətə Mehranilər gəldi 630-cu ildə və
Bu dövrdə Arşakilər ümumiyyətlə hakimiyyətdə değildi. Onların hakimiyyəti 510-cu ildə yekunlaşmışdı. Varaz Qriqorun özünü Roma imperatoru. Biz bu dövrdə Roma imperatoruna danışa bilmərik. Bu dövrdə Şərqi Roma imperiyası var idi, Bizans var idi. Bizansla Sasanilər öz aralarında müharibə apararaq zəifləmələri 3 doğrudur. Xəzərlərin Albaniyanı tərk etməsi bu da doğrudur. 629-630-cu illərdə Xəzərlər Albaniyanı işğal etsə də 30-cu ildə siyasi səbəblərdən dolayı geri çəkilmişdilər və bu Mehranlərin hakimiyyətə gəlməsinə şərait yaratmışdı. Doğru cavab olacaq A variantı 3 və 4. Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Deməli, Göytürk xaqanlığı, Albaniya dövləti və Frank dövləti verilib Venn diaqramında. Xəzər xaqanlığı ilə qohumluq münasibətlərinin qurulması bu Albaniya dövlətinə aiddir. Cavanşirin dövründə Nigar diplomatiyası 70-ci 60-cı illərində avarlara qarşı uğurlu mübarizə. Avarlara qarşı uğurlu mübarizə həm 1-ci Göytürk dövlətində var, Muğan xaqanın dövründə, həmçinin Frank dövlətində Böyük Karlın dövründə var. Ona görə B-ni 4-ə yazmalıyıq. Axund dövlətinin ərazisini bölüşdürən deməli Göytürk və Sasani dövlətidir. 1-ci Göytürk və Sasani dövlətidir. Ona görə C 1-ə aiddir. Bizans dövləti ilə diplomatik əlaqələrin saxlanılması bu hər üçü üçün oxşar cəhətdir. 1-ci Göytürk xaqanlığı da İstəmi xanın dövründə, İstəmi xanın fəaliyyəti ilə bağlıdır. Albaniyada Cavanşirin dövründə 654-cü ildə xilafətə qarşı Bizansla ittifaq qurulmuşdu. Frank dövlətində də Böyük Karlın xarici siyasətinin əsaslarından biri Bizansla diplomatik əlaqələr təşkil edirdi. 5 ortaqdır. Ərəb qoşunları məğlub edilməsi Frank dövlətinə aiddir. Bu deməli Poitiers döyüşü 732-ci il misal çəkmək olar. Bundan başqa həmçinin Böyük Karlın dövründə də Kordova xilafətində ərəblər idarə edirdi. Onlarla müharibə aparılıb və məğlub edilib ərəblər. Doğru cavab deməli 1C, 2A, 3Y, 4B, 5 isə D olacaq. Yəni D variantı. 1920-ci illərin sonlarına doğru dövlətin tətbiq etdiyi sərt iqtisadi metodlar kənddə iri təsərrüfat sahiblərinin iqtisadi marağının azalması ilə müşayiət olundu. 1920-ci illərin sonları kənd təsərrüfatından söhbət gedirsə, söhbət 1929-cu ildə tətbiq olunmuş kollektivləşmə siyasətindən gedir və bu dövrdə qolçomaqlara ciddi zərbə vurulur. Onlar bir təbəqə kimi yoxa çıxarılır. Mətndə haqqında bəhs olunan iqtisadi tədbirlərin, yəni bu kollektivləşmə siyasətindən söhbət gedir. Hərbi kommunizm siyasətlə ümumi cəhətlərini müəyyən edin. SSR-nin sərt iqtisadi metodlardan istifadə etməsi. Əslində, bəli, həm kollektivləşmədə, həm də hərbi kommunizmdə sərt iqtisadi metodlar var. Amma burada bir onu görə götürməməliyik ki, hərbi kommunizm siyasəti tətbiq olunub 1900 deməli Azərbaycanda tətbiq olunub 1920-21-ci illərdə, Rusiyanın özündə isə 1918-21-ci illərdə istənilən halda SSR-yə aid deyil. Çünki SSR 1922-ci il dekabrında yaradılıb. Ona görə biri oxşar cəhət kimi biz götürə bilmərik. Kənddə istehsalçının iqtisadi marağının azalması, bəli, hərbi kommunizm siyasətinin əsas nəticələrindən biri kəndlilərin əlində olan məhsulunun artığını dövlət zorla öz qoyduğu qiymətə alırdı deyə kəndlilərin iqtisadi marağı azalmışdı artıq. Təsərrüfatın həcmi kiçilmişdi. Həmçinin burada da qeyd olunub ki, kollektivləşmənin nəticəsində mətndə qeyd olunub. Məhsuldarlıq azaldı, istehsal zəiflədi. Niyə? Çünki istehsalçı, yəni əkinçinin iqtisadi marağı azalmışdı. İki oxşar cəhətdir. Bütün ölkənin ərzaq böhranına qarşı-qarşıya qalması bu da elə birbaşa 2 ilə bağlıdır. Niyə? Çünki əgər istehsalçının iqtisadi marağı azalırsa, daha az əkir. Daha az əkdiyi zaman ərzaq böhranı baş verir ki, hər ikisində də bu böhran baş vermişdir. Kollektivləşmə bu mətndə bəhs olunan siyasətə aiddir, hərbi kommunizmə aid deyil. Doğru cavab olacaq B variantı 2 və 3. (39-cu sualda Solon islahatları və AXC-nin iqtisadi tədbirlərinə əsasən Solon islahatlarında və AXC-nin tədbirlərində bənzər tədbir ərzaq ixracı ilə bağlı olan qadağadan söhbət gedir. Solon islahatında taxıl və zəruri ərzaq məhsullarının ixracına qadağa qoyulmuşdu. AXC-nin də həmçinin 1918 iyun qərarlarından biri zəruri ərzaq məhsullarının ölkədən kənara daşınmasının qadağan olunması idi. Ölkədə bahalıq və qıtlıq olmasın deyə. Ona görə doğru cavab burada Y variantı olacaq. Şəddadilər və Qaraxanilər dövlətinə aiddir.
Xəzər xaqanlığına qarşı mübarizə aparmaları bu heç birinə aid deyil. Şəddadilər Xəzərlərlə mübarizə aparıb, amma Xəzər xaqanlığı mövcud deyildi həmin vaxt. 1-ci Məlikşah tərəfindən süquta uğradılmaları yalnız Şəddadilərə aiddir. Samanilər dövlətinin ərazisini ələ keçirmələri Qaraxanlılara aiddir. Qəznəlilərlə bölüşdürmüşdülər. Səlcuqların hücumlarına məruz qalmaları sualın cavabıdır. Deməli, 1-ci Toğrulun dönəmində Şəddadilər asıla salınıb. Məlikşahın dövründə Qaraxanlılar asıla salınıb. Həmçinin Qaraxanlılarla Sultan Səncər də müharibə aparmışdı. Klassik feodalizm dövründə meydana gəlmələri isə bu heç birinə aid deyil. Çünki klassik feodalizm 11-15-ci əsrlərdir. Amma Şəddadilərin yaranma ili 10-cu əsr 971, Qaraxanlıların yaranma isə 849-cu əsrdir və bunlar erkin orta əsrlərdə yaranmış dövlətlər olub. Azərbaycanın 20-ci əsrin 40-80-ci illərində fəaliyyət göstərmiş bəstəkarlarını cədvəldə müvafiq olaraq müəyyən edin. Deməli, Nəsibə Zeynalovanı burada çıxırıq, Yusuf Məmmədəliyev çıxırıq, kimyaçı alimdir. Fikrət Əmirov, Qara Qarayev, Şəfiq Axundova sualımızın cavabıdır. 3. Zibə Qəniyevanı çıxırıq, Ömər Ellarov, Maral Rəhmənzadəni çıxırıq. Doğru cavab olacaq. Deməli, 3. Digər variantlarda, yəni bəzilərində bəstəkar olsa da, bəziləri ümumiyyətlə bəstəkarlar deyildi. Məsələn, İmam Mustafayev bu AKP-nin rəhbəri olub, birinci katibi olub. Nadir İbrahimov da astronom. Uyğunluq gözlənilmişdir. Monqol dövlətinin paytaxtının Pekinə köçürülməsi Xubilay xandır, Çingiz xan deyil, bir səhvdir. Delhi sultanlığında hakimiyyətdə olmuşdu. Məmlüklər sülaləsi düzdür. Səfəvilər tərəfindən himayə edilib Teymuri varisləri o 1507-ci ildə Şeybani xan Teymurilər dövlətinə hücum etdikdən sonra Şah İsmayıl Teymur varislərini himayə etmişdi. Doğrudur. Monqolların Şərqi Avropa yürüşləri qərara alındı. Onun qurultayı yox. Deməli, Qaraqorun qurultayında bu yanlışdır. Onun qurultayında dövlətin əsası qoyulub. 3-cü Xaslı yürüşündə Alman ordusu tərəfindən dağıdılıb Konya şəhəri. Doğrudur. 2-3-5 C variantı. 43-cü sualda Azərbaycan ordusunun Qisas adlı antiterror əməliyyatı 2022-ci ildir və bu antiterror əməliyyatı nəticəsində Hadrut qəsəbəsi düşməndən azad edildi. Yanlışdır, çünki bu 2-ci Qarabağ müharibəsi zamanı azad edilmişdi. Xankəndidəki separatçı rejim təslim olduğunu elan etdi. Bu 2023 antiterror əməliyyatlarının nəticəsidir. Cocuq Mərcanlı kəndinin təhlükəsizliyi təmin olundu. Bu aprel döyüşlərinin nəticəsidir, 2016-cı il. Qırğız və Sarıbaba yüksəklikləri hərbçilərimiz nəzarətinə keçdi. Bu sualımızın cavabıdır. Düşmən qüvvələr Cəbrayıl Füzuli istiqamətində məğlubiyyətə uğradıldı. Bu da 2-ci Qarabağ müharibəsində aparılan hərbi əməliyyatlar zamanı ola bilər. Xəritədə işarələnmiş hər üç xanlığa aid oxşar xüsusiyyəti müəyyən edin. Burada işarələnmiş xanlıq İrəvandır. Bu xanlıq deməli Gəncədir. Bu xanlıq isə Təbrizdir. Əfşar tayfasından olan sülalə tərəfindən idarə olunması İrəvanı və Təbrizi əfşarlar idarə etsə də Gəncəni Ziyadoğullar idarə edib. A yanlışdır. Qubalı Fətəli xanın hücumuna məruz qalması bu aid deyil heç birinə. Qarabağ xanlığının asılılığın qəbul edilməsi bu doğrudur. İrəvan, Gəncə, Naxçıvan, Ərdəbil, Pənahlı xanın dönəmində, Təbrizdə İbrahim Xəlil xanın dönəmində asıla salınıb Qarabağ xanlığından, ona görə C cavabdır. Hadisələbi xana qarşı birgə ittifaqa daxil olması bu Qızılqaya xəyanətindən söhbət gedirsə Təbriz xanlığına aid deyil, digər ikisinə aiddir. 19-cu əsrin ilk 10 ilində ləğv edilməsi bu yanlışdır. Çünki ilk 10 ildə ləğv edilən sadəcə Gəncə xanlığıdır 1804-cü ildə. Daha sonra baş vermişdir. 30 illik müharibənin başlanması 1618-ci il, Augsburg sülh müqaviləsi 1555-ci il, Qranada əmirliyin süqutu 1492-ci il, Tudorların hakimiyyətə gəlməsi 1485, Kresi döyüşü 1346-cı ildir. Daha sonra baş vermişdir soruşulursa elə A variantı olacaq. Nadir Şah daxili siyasətlə bağlı uyğun fikirləri müəyyən edin. Doğrudan doğrunu, yanlışdan yanlışı seçməliyik bu tip suallarda. Hərbi dəniz donanmasının təşkili yanlışdır. Belə bir donanma yaradılmayıb. Azərbaycan əyalətinin yaradılması bəli. Bəylər bəylikləri birləşdirilmişdi. Azərbaycanda olan 4 bəylər bəylik.
Baş vəzir və sədr əzəm vəzifəsini ləğv edib, doğrudur. 200 doğrudur. Buradan da yanlışı seçməliyik. Rəiyyəti hərbi qulluğa çağırıb, bəli, çağırıb, bu doğrudur. Şamaxı ərazisini Ağsuya köçürüb, bəli, bu yanlışdır, yanlışı seçməliyik. Çünki o Nadir xanın fəaliyyətinə aiddir, Nadir Şahın fəaliyyətinə aid deyil. Vəqf torpaqları müsadirə olunması bu da onun fəaliyyətinə aiddir. Doğru olduğu üçün götürmürük, yanlışı götürməliyik. 2, 3, 5 doğru cavab olacaq C variantı. 19-cu əsrin ikinci yarısında Cənubi Qafqazda Andlılar Məhkəməsinin tətbiq edilməməsinin səbəbi 19-cu əsrdə ikinci yarısında keçirilən islahatlardan biri məhkəmə islahatıdır. 1866-cı il və məhkəmə islahatı məhdud cəhətlərindən biri Andlılar Məhkəməsinin yaradılmaması idi. Bunun səbəbi isə A ola bilməz, çünki komendant idarəetmə üsulu bu dövrdə mövcud deyil. Çar Rusiyası yerli əhalinin məhkəmədə iştirakına imkan vermək istəmirdi. Bəli, sualımızın cavabı budur. Ona görə andlı məhkəmə yaradılmamışdı. Vəkil kimi çıxışlarına Azərbaycanlıların qadağa qoyulmuşdu. Bu fikir ümumiyyətlə yanlışdır. Vəkil kimi iştirak edə bilərdi Azərbaycanlılar. Mülki cinayətlər hərbçilər üçün yaradılmış səhra məhkəməsində baxılırdı. Bu komendant idarə üsulu dövründə olmuş qayda idi 40-cı ilə qədər. Əyalət və şəhər məhkəmələri bunu da silirik. Çünki bu da komendant idarəçiliyi dövründə olub. Bu dövrdə quberniya qəza məhkəmələri fəaliyyət göstərirdi. Göstərilənlər nəticəsidir. Kapitalist iqtisadi sistemin əsası qoyuldu. Milli dövlətlərin yaranmasına əlverişli zəmin formalaşdı. Bu göstərilən rekonkistanın nəticəsi ola bilməz, xassı yürüşlərin nəticəsi ola bilməz, orta ilə Ağqızücül müharibəsində nəticəsi ola bilməz, reformasiyanın nəticəsidir. Çünki reformasiya hərəkəti nəticəsində din və dövlət ayrıldı, artıq milli şuur, milli etnik kimliklər formalaşdı və həmçinin milli dövlətlərin yaranmasına da zəmin yarandı. Reformasiya artıq o Avropada köklü dəyişikliklərə səbəb olmuşdu ki, bunlardan biri də qeyd etdiyim kimi milli şuurun formalaşması, milli özünü dərk, etnik kimlik, artıq dini kimlik bir-birindən ayrıldı. Ona görə də bu elə Y variantı reformasiyanın nəticəsidir. Şah 1-ci İsmayıl, Şah 1-ci Təhmasibdən fərqli olaraq Özbəklərlə müharibə oxşar cəhətdir. 1510 deməli Şah İsmayıl mərd döyüşü, 1534-cü ildə də Təhmasib Xorasanı özbəklərdən qorumaq üçün mübarizə aparmışdı. Şirvanşah dövlətinin varlığına son qoyulması Təhmasibin İsmayıldan fərqidir. Osmanlılar hücumuna məruz qalmışdı. Hər ikisinin oxşar cəhətidir. Ərəb İraqını Səfəvi dövlətini birləşdirmişdi. Bu doğrudur. 1503 hərbi əməliyyatlar nəticəsində Şah İsmayıl buna nail olmuşdu. Təhmasib isə əksinə 1534-cü ildə itirmişdi. Sultan Süleymanın birinci yürüşü nəticəsində Portuqalları hörmüzdən çıxartmağa nail olmuşdu. Bu Şah 1-ci Abbasın fəaliyyətinə aiddir. Səbəb-nəticə əlaqəsinin doğru verildiyi bəndi müəyyən edin. Münhendə faşistlərin qiyam qaldırması, Almaniyada Weimar Respublikasının yaradılması, bu PVX-nə qiyamı ilə Weimar Respublikasının heç bir əlaqəsi yoxdur. Biri 23, biri 1999-dur. Dau-West planının qəbul edilməsi, Fransa və Belçikanın Rur bölgəsini işğal etməsi əksinə olmalıydı. Burada Dau-West planının qəbul edilməsi bunun nəticəsidir. Səbəb bu deyil. Rur bölgəsini işğal edir Fransa və Belçika. Ondan sonra təzminat məsələsi gündəmə gəlir. Bu 23-cü ildə olub. Bu isə 24-də olub. Təzminat məsələsini həll etmək üçün Dau-West planı hazırlanıb. Bu da ola bilməz. İngiltərə Fransanın sakitləşdirmə siyasəti, Sudet vilayətinin Almaniyaya ilhaq edilməsi, bəli. 1938-ci ildə Münhen konfransında deməli Almaniya və İtaliya iştirakı ilə konfrans keçirilir və Münhen konfransının qərarı Sudet vilayəti Almaniyaya verilir. Hitlerin əlindəki əsas Sudet vilayəti Çexoslovakiya vilayətidir, amma orada almanlar yaşayırdı və bunu əsas gətirərək o vilayətin ilhaqını tələb edir və ilhaq olunur. Çünki İngiltərə, Fransa bu dövrdə sakitləşdirmə siyasəti yürüdürdü. Yəni Hitlerin, Almaniyanın istədiyi ərazilərin verilməsinə razılıq verirdilər. Bir növ təcavüzkarı sakitləşdirmək siyasəti yürüdərək. Çünki kifayət qədər hərbi gücləri yox idi həmin dövrdə və əhalisi də müharibə istəmirdi. Və bu sakitləşdirmə siyasəti o zaman iflas elədi ki, 1939-cu ildə Hitler artıq almanların yaşamadığı bir bölgəni işğal elədi, Çexoslovakiyanı tam şəkildə işğal elədi. Montre konfransının keçirilməsi, Türkiyə Millətlər Cəmiyyətinə daxil olması əlaqəsizdir. Montre konfransı 36-dır və boğazlarla bağlı konfransdır. Millətlər Cəmiyyətinə Türkiyə 32-ci ildə artıq daxil olmuşdu. Marna çayı sahilində 1914-cü ildə döyüş baş verib və burada Şlifen planı iflasa uğrayıb. İldırım sürətli hücum planı, bəli, 5 doğrudur. Doğru cavab olacaq A variantı 3 və 5. 51-ci sualda məntiqi ardıcılığı tamamlayın. Ağqoyunlu qoşununun Beyşəhir döyüşündə məğlub olması 1472, 1461-ci il sülhünün pozulması,
Bəli, çünki 61-ci ildə tərəflər müqavilə imzalayıb müharibəni dayandırmışdı Ağqoyunlu Osmanlı arasında. Sultan II. Mehmetin Azərbaycan ələ keçməsi xeyr, Ağqoyunlular arasını işğal etməyib Sultan II. Mehmet. Ağqoyunlu bəyliyin Qaradənizə çıxışın bağlanması bu yanlışdır. Çünki burada söhbət 1472-ci ildən gedir. Sadəcə 61-ci il müqaviləsi sülhü pozulub qeyd olunub. Bu 1461-dir B variantı. C variantı odlu islah vəd versə də vermədi Venesiya. 72-ci ildə müqavilə bağlamışdı ona görə. Amma vədə əməl etmədilər. Ağqoyunlu Osmanlı müharibəsinin növbəti mərhələsi başlayıb. Bu D variantı doğrudur. Trabzon xəzinəsinin bir hissəsi Bayandurların əlinə keçdi. Bu da yanlışdır. Çünki 1461-ci ildə Trabzon itiriləndə xəzinə bölüşdürülmüşdü artıq. Fransanın cənubu və şimalındakı şəhərlərin inkişafı fərqli idi. Ölkənin cənubunda şəhərlərin yaranması və inkişafı xarici ticarət əlaqələrin genişlənməsi ilə bağlı idi. Şimalda isə vilayətlər arasında iqtisadi əlaqələrin yaranması buna səbəb olmuşdu. Bəli. Deməli, qeyd olunur ki, bəhs olunan dövrdə söhbət klassik feodalizm dövründən gedir. Fransanın cənubunda feodal münasibətlərin zəif inkişaf etməsinin səbəbini mətnə əsasən müəyyən edin. Mətnə əsasən xaçı yürüşlərinin, yəni Fransanın daxilində hər hansı bir aidiyyəti yoxdur. Yəni orada dağınıqlıq məsələsindən bağlı. Sənətkar və ticarət mərkəzi olan şəhərlərin inkişaf etməsi bəli elə doğru cavab B variantıdır. Şimalda vilayətlər arasında iqtisadi əlaqələrin daha tez yaranması xeyr, bu yəni cənubdakı feodalizm zəif inkişafın səbəbi ola bilməz. Güclü kral hakimiyyəti mövcud deyildi. Xarici ticarət əlaqələri zəif deyildi, əksinə güclü idi. Göstərilənlərin aid olduğu dövlətləri müəyyən edin. Çində Taypinlər üsyanına qarşı mübarizə aparıblar. Krım müharibəsində Osmanlı dövlətini müdafiə ediblər. Antant ittifaqının üzvü olublar. Burada iki dövlətdən söhbət gedir. Deməli, bir Fransadan, onlar həm Taypinlər üsyanına yatırılmasında iştirak edib və İngiltərədən həm Krım müharibəsində 53-56-1800 Osmanlı müdafiə ediblər, həm də Antantan İngiltərə, Fransa, Rusiya üçü qurmuşdu. Orada Rusiyada rəqəm verilməyib və Rusiya bu digərləri, məsələn, Krım müharibəsində Osmanlı dövləti müdafiə etməsi təbii ki, Rusiyada ola bilməz. Çünki orada Osmanlı Rusiya ilə müharibə aparıb. Burada 5 İtaliya, 4 Avstriya, Macaristan, 3 Almaniya, onlar Üçlər İttifaqının üzvləridir. Cavab olacaq 1-2. -19-cu əsrin əvvəllərində Rusiya tərəfindən Azərbaycanın şimal torpaqlarının işğalına şərait yaratmışdı. Söhbət 1801-ci ildən etibarən başlanan işğaldan gedir. Bu işğalın şərait yaradan amil 1-ci Nikolanın Şərqi Gürcüstan daxili müstəqilləri haqqında fərman. Bu 1801-ci il manifestindən söhbət gedir. Burada amma yanlış olan onu 1-ci Nikola yox, 1-ci Aleksandr imzalamışdı. Bir yanlışdı. Bakı xanlığında Rus qoşunlarının komandanı Siyarın öldürülməsi bu yanlışdır. Çünki artıq o dövrdə işğal başlamışdı, işğal prosesi gedirdi. Yassı müqaviləsi Osmanlı dövlətinin Cənubi Qafqazda fəal siyasət yürütmə imkanından məhrum olmuşdu. Düzdür. Yəni Osmanlının zəifləməsi Rusiya işğalına şərait yaradırdı. Qacarlar dövlətində qeyri-sabitlik hökm sürürdü. Bəli, bu da Rusiyanın şansını daha da artırırdı və ən əsası Azərbaycanın xanlıqları parçalanmış şəkildə olması Rusiyanın işğalını daha da asanlaşdırırdı. 3, 4 və 5 olacaq. Xronoloji ardıcılığı müəyyən edin. Şirvanşah dövlətinin Cəlalilərdən asılı düşməsi 1367-ci ildir. Sultan 1. Süleyman Azərbaycan hücumunun başlaması 1534, birinci yürüş. Şəməsi döyüşü 1494. Əlincə qalasının Əmir Teymura təslim olması isə 1400-cü ildir. Doğru cavab 1, 4, 3 və 2 olacaq. Teymuri Şahruxun Azərbaycana yürüşü üçün xarakterikdir. Teymuri Şahrux 1405-ci ildə Əmir Teymurdan sonra hakimiyyətə gəlib, 1447-ci ilə qədər dövləti idarə edib. Şirvanşah 1-ci Xəylula hərbi ittifaqa daxil olması düzdür. 1-ci Xəylula hakimiyyətə 1417-ci ildə gəlir və hakimiyyətə gəldikdən sonra Qaraqoyunlularla asılıqdan imtina edib Şahruxla ittifaq qurmuşdu və həmçinin Alaşkert döyüşündə də deməli Şahruxun tərəfindən çıxış eləmişdi Şirvanşah 1-ci Xəylula. Teymurluların Alaşkert döyüşündə məğlubiyyətə uğraması bu yanlışdır, çünki Alaşkertdə Teymurlular qalib gəlib, Şahrux qalib gəlib. Ağqoyunlularla müttəfiq münasibətlərin saxlanması bu da doğrudur. Elə Alaşkert döyüşündə ona dəstək verən 1-ci Xəylulahla Ağqoyunlu bəyliyi olub. Doğrudur. Qara Yusuf məğlubiyyətə uğradılması xeyr. Hücum eləsə də Qara Yusufə məğlub olmuşdu Şahrux. Heratda Qaraqoyunlu dövlətlə müqabilə bu Əbu Səidin dövrünə aiddir. Herat sazişi 1459-cu ildir və bu
Şahrukun hakimiyyət dövrünə düşmür. İlk əlavə və düzəlişlərin qəbul olunmasına qədər fəaliyyət göstərmiş ABŞ Konstitusiyası. İlk əlavə və düzəlişlər 1791-ci ildə olub. Yəni bura qədər deməli fəaliyyət göstərmiş ABŞ Konstitusiyasına uyğunluğu müəyyən edir. Müsbət cəhətlər, mənfi cəhətlər. Məhkəmənin hökm olunmalı həbslərin qadağan edilməsi bu 91-ci ilə qədər yox idi. Bu 91-ci ildən sonra düzəliş olub. Köləlik ləğv olunmamışdı. Bu yanlış fikirdir ümumiyyətlə. Hakimiyyət bölgüsü tətbiq olunur, bəli, qanunverici, icraedici məhkəmə bu müsbət bir tərəfidir. Siyasi hüququn göstərilməməsi, bəli. Ağdərlilərin aşağı təbəqəsi, hindular, qaradərlilər bunlara seçki hüququ verilməmişdi. D variantı mənfi cəhəti idi. Qaradərlilərin mülki və siyasi hüquqlar əldə etmələri xeyr, onlara belə bir hüquqlar verilməmişdi. 1C, 2 isə D olacaq. 58-ci sualda, deməli, mətnə əsasən 100 illik müharibədən sonra İngiltərənin daxilində baş vermiş müharibədən söhbət gedir. Deməli, bu 30 il davam edib, 7-ci Henrix qalib gəlib. Mənbədə bəhs olunan 7-ci Henrixin qələbəsi ilə başa çatmış müharibənin adını qeyd edin. Bu müharibənin adı hər kəsin çox yaxşı bildiyi Al-Qızılgül və Ağ-Qızılgül deməli, müharibəsindən söhbət gedir. Al-Qızılgül və Ağ-Qızılgül müharibələri iki feodal qrupunun hakimiyyət uğrunda apardığı müharibə nəticəsində İngiltərədə hansı sülalə hakimiyyətə gəlib? Deməli, 1485-ci ildə bu Tudorlardır. Onlardan sonra Stuartlar gəlir. Tudorlar sülaləsi. Bu sülalə 1485-ci ildən 1603-cü ilə qədər idarə ediblər. Bu müharibə özü isə 1455-1485-ci illəri əhatə edir. Mənbəyə və tarixi biliklərinize əsasən 7-ci Henrixin kral hakimiyyətini gücləndirmək üçün həyata keçirdiyi iki tədbir yazın. Ən əsas tədbirlərdən biri feodalların deməli hərbi dəstələrini ləğv etdi. Feodalların hərbi dəstələrini ləğv etdi. Ən mühüm tədbirlərindən biri məhz budur. Dəstələrinin ləğvi və elə bunun nəticəsində ara müharibələrinə son qoydu. Bu mətndə də qeyd olunmuşdu. Ara müharibələrinə son qoyması və üçüncü də bunu qeyd etmək olar ki, zadəganlar üzərinə qoyulan deməli vergilərin azaldılması və bununla da onların da dəstəyini qazanaraq mərkəzi hakimiyyətin yuxarı təbəqəni bir növ himayəçilik siyasəti yürüdərək mərkəzi hakimiyyətin güclənməsinə nail olmuşdu.